Öz cəsarəti, şücaətilə düşmənin canına qorxu salan igid vətən oğullarımızdan biri də Əhmədiyyə Cəbrayılovdur. Böyük vətən müharibəsinin keşmekeşlərində olmazın çətinliklərə qatlaşan əmgərlimiz taliyin axarında Fransaya qədər gedib çıxmışdı. Fransa müqavimət hərəkatının üzvü olan Əhmədiyyə öz ağlı zəhmətsevərliyi düşmənə qarşı döyüşlərdə göstərdiyi qəhrəmanlıqlarla silahdaşlarının hörmətini qazanmış, müxtəlif əməliyyatlarda uğurlu nəticələr göstərmişdi. Fransanın milli qəhrəmanı adını qazanmış Əhmədiyyənin xatirəsi bu gün də ehtiramla yad olunur. De Gaulle'da bir gün maraqlanır ki, bu verdiğimiz bu adamları, həmin geroyları, qəhrəmanları mən görmək istəyirəm. Bunu aparırlar De Gaulle'la görüşəndə. De Gaulle deyib ki, axı mən 5 nəfər demişəm, siz bir nəfər. Dedi ki, həmin adları daşıyan bir nəfərdir bu, Azərbaycanlı. Və burada görüşürlər, çox böyük hörmətlə qarşılayır. Ümumiyyətlə, müharibə qutarandan sonra bu orada dəftərxanasında iş verir. Bugün faşizm üzerinde qələbənin il dönümünün təntənəsini yaşayırıq. O vaxtı seyrinin Azərbaycanın hər yerindən, eləcə də Şəkidən cəbhəyə gedərə sinəsini düşmən gülləsinə sipər edən insanlar yüzlərdədir. Elə Cəbrayılovlar ailəsindən də cəbhəyə gedən 5 nəfərdən 3-ü geri qayıtmayıb. Qəhrəmanlıq simvolu kimi tanıdığımız Əhmədiyyə Cəbrayılov bugün aramızda olmasa da, onun mübariz ruhu bugünkü gənclərimizin qanında dolaşır. Hansı ki vətən torpaqları uğrunda öz qanından, canından belə keçməyə hazırdılar. Bəli, müharibə şəraitində yaşayan Azərbaycan bugün də şəhid verir. Mənfur düşmənin xəyanətkarlığını layiqli cavab verən ordumuz günü gündən güclənir. Torpağının bir qarşını belə düşmənə güzəştə getməyən əskərlərimiz bunu canı ilə, qanı ilə ödəyir. Aprelin əvvəlində cəbhədə gedən döyüşlərdə Şəkidə 3 şəhid verdi. Övladlarını minbir əziyyətlə böyüdüb boya başa çatdıran valideynləri bu xəbəri eşidəndə də vətən sağ olsun dedilər. Ancaq inanırıq ki, gün gələcək anaların naləsi, ataların ərşə yüksələn fəryadı, qardaşların, bacıların ahı düşməni tutacaq. Haqq ədalət gec-tez öz yerini tapacaq. Bugün müstəqilliyimizi, azadlığımızı bu məzarlıqda uyuyan Elnur İskəndərov kimi şəhidlərimizə borcluyuq. Ancaq qələbəni əldə edəcəyimiz gün də uzaqda deyil. Odur ki, üzümü şəhidlərimizə tutub deyirəm. Qanınız yerdə qalmayacaq. İntiqamınızı hökmən alacağıq. Yeriniz beşdə olsun. Sahib Mehdiyev, Təbriz Zəkəriyyəbəyli, Şəki.